Döyülmə faktı daha doğrusu qeydə alınıb. Şəhər sakini 23 yaşlı Elmir Ələsgərov müxtəlif bədən xəsarətləri ilə Gəncə Şəhər Təcili Tibbi Yardım Xəstəxanasının travmatologiya şöbəsinə gətirilib. Yaralıya tibbi yardım göstərilib, palataya yerləşdirilib. Vəziyyət orta ağırdır. Elmir Ələsgərovun tanımadığı şəxs tərəfindən döyüldüyü bildirilir. Gəncə şəhərində yaşayan Kəlbəcər rayonundan olan məcburi köçkün 43 yaşlı Qəmər Nəsibova da eyni səbəblərdən xəstəxanaya gətirilib. Məlumata görə qadın qardaşı tərəfindən döyülüb. Hər iki faktla bağlı araşdırma aparılır. İki nəfər şəxs döyülmə xəsarətlərindən şöbəmizə daxil olub. Onlardan biri qadın, başın sifətin, bədənin müxtəlif sahələrinin əzikləri ilə daxil olub. Və bir nəfər kişi xalaqdır, o da sifətin, deməli, yumşaq toxumalarının əzniyi. Diaqnozu ilə daxil olub. Şöbədədirlər hal-hazırda, ümumi vəziyyətləri orta ağırdır, müayinələr davam etdirilir.